Karantin rejimi qismən yumşaldıldıqdan sonra dost mərkəzləri yenidən insanlara xidmət etməyə başlayıb və bu barədə suallarımızı Dost Agentliyinin mətbuat katibi Şahin Əliyev cavablandıracaq. Salam Şahin müəllim. Salam, hər vaxtınız xeyir olsun. Şahin müəllim, karantin rejimində ümumiyyətlə necə fəaliyyət göstərirdi dost mərkəzləri və karantin rejimi yumşaldıldıqdan sonra nə dəyişdi və indi də sosial məsafəni qorumaq üçün bu mərkəzlərdə hansı işlər görülür? Bəli, bunu xüsusi vurğulamaq lazımdır ki, karantin rejim müddətində də dost mərkəzləri fəaliyyət göstərirdilər. Sadəcə olaraq bilavasitə mərkəzlərin özündə vətəndaşların qəbulu həyata keçirilmirdi, amma internet üzərindən və həmçinin 142 çağrı mərkəzinə müraciət etməklə insanlar bizim xidmətlərimizdən yararlana bilirdilər. İndi isə bugündən başlayaraq artıq məhdud sayda xidmətlər bilavasitə dost mərkəzlərində göstəriləcək. Bu, xüsusən pensiya, müavinət, təqaüd kartlarının alınması ilə bağlı xidmətlərdir və həmçinin də ünvanlı dövlət sosial yardımının təyin edilməsi ilə bağlı işlərdir ki, bunlar da artıq bu işlərə də başlanacaq və xüsusən də monitoring xidmətləri də başlanacaq bu ünvanlı dövlət sosial yardımının alınması ilə bağlı. Qeyd edək ki, artıq bu bəllidir, məlumdur ki, bu ünvanlı dövlət sosial yardımının alınması ilə bağlı müraciətlər də əslində internet üzərindən həyata keçirilir, EGOV və e-sosial saytları vasitəsilə həyata keçirilir və bu gündən başlayaraq artıq burada kartların verilməsi, xüsusi vurğulamaq lazımdır ki, yalnız bu xidmətlərə həyata keçirilir. Bank kartlarının verilməsi, hazır olan kartların vətəndaşlarımıza təqdim edilməsi və ünvanlı dövlət sosial yardımının alınması ilə bağlı evlərdə monitorinqlərin aparılması. Bəs sosial məsafəni qorumaq üçün insanları necə qəbul edirsiniz? Mütləq, artıq bu məhdudiyyət özü bu sosial məsafənin qorunması üçün tətbiq edilən bir qaydadır ki, bütün xidmətlər üzrə birdən-birə xidmətlər göstərilmir, yalnız bu məhdud sayda xidmətlər göstərilir və daxil olan vətəndaşlara da mütləq onlara dezinfeksiya vasitələrindən istifadə təklif edilir, onlar əllərini dezinfeksiya edirlər və içəri daxil olduqdan sonra da mütləq sosial məsafənin saxlanmasına bizim əməkdaşlarımız onlara tövsiyə edirlər. Yaşı 65-dən yuxarı olan insanların evdən çıxması qadağandır. Bu, may ayında da belə olacaq. Bəs dost könüllüləri, tənha olan ahlılara dəstək istiqamətində fəaliyyətlərini davam elətdirəcəklərmi? Bəli, bu müddət ərzində, karantin müddəti ərzində yalnız dost könüllüləri deyil, həmçinin bizim sosial xidmətçilərimiz də ünvanlarda yaşı 65-dən yuxarı olan vətəndaşlara sosial xidmətlər göstərirlər. Bu, hansı xidmətlərdir? Bu, dükkan bazardan alış-veriş edilməsi, bank xidmətlərindən və yaxud poçtdan xidmətlərdən yararlanması, kommunal ödənişlərin ödənməsi. Bax, bu xidmətlərdə kömək göstərirlər bizim yaşı 65-dən yuxarı olan vətəndaşlara. İndiyə kimi artıq yalnız dost mərkəzində 1000-dən yuxarı vətəndaşa belə xidmətlər göstərilir. Bu vətəndaşlar 10.000-dən yuxarı müraciət qeydə alınıb və bu vətəndaşlar müntəzəm olaraq hər gün bu cür xidmətlərdən yararlanırlar. Onu da qeyd edeyim ki, bu yalnız dost mərkəzinin əhatə dairəsinə aid olan bir saydır. Ümumilikdə isə ölkə üzrə bütün regionlarda da bu xidmətlər göstərilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial xidmətçiləri yaşı 65-dən yuxarı olan vətəndaşlara evlərində bu cür xidmətləri təqdim edirlər. Təşəkkür edirəm Şahin müəllim, çox sağ olun. Qeyd edim ki, suallarımızı Dost Agentliyinin mətbuat katibi Şahin Əliyev cavablandırdı.